Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar ile Rusya Müdafiye Naziri Sergey Shoigu arasında telefon danışığı baş tutub. Bu barədə Türkiye Müdafiye Nazirliyinin rəsmi Twitter hesabında məlumat verilib. Türkiye tarafının təşəbbüsü ilə baş tutan telefon danışığında Hulusi Akar Ermənistanın hücumlarına son qoymağının və işğal etdikləri torpaqlardan çıxmağının vacibliyini vurgulayıb. Ermənistan işğal olunmuş Azərbaycan ərazilərindən çıxmalıdır, deyə Akar danışıq zamanı qeyd edib. Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar ile Rusya Müdafiye Naziri Sergey Shoigu arasında telefon danışığı baş tutub. Bu barədə Türkiye Müdafiye Nazirliyinin rəsmi Twitter hesabında məlumat verilib. Türkiye tarafının təşəbbüsü ilə baş tutan telefon danışığında Hulusi Akar Ermənistanın hücumlarına son qoymağının və işğal etdikləri torpaqlardan çıxmağının vacibliyini vurgulayıb. Ermənistan işğal olunmuş Azərbaycan ərazilərindən çıxmalıdır, deyə Akar danışıq zamanı qeyd edib.